Salam əziz dəyərli xanımlarımız. Bu gün mən evdə özümüz, ailəmiz üçün, körpələrim üçün albalı kompotu hazırlayırdım və fikirləşdim ki, bu kompotu çəkim sizinlə paylaşım. İnşallah bəyənərsiniz. Əlbəttə ki, videoya başlamazdan əvvəl, əgər videolarım xoşunuza gəlirsə, bəyənib paylaşmağı unutmayın. Bu gün mən iki cür kompot hazırlayacağım. Albalı və şirin gilasın kompotunu hazırlayıram. Gördüyünüz kimi, albalı meyvənin rəngi tünd, şirin gilasın rəngi biraz açıqdır. Və artıq şüşələrimi mən yuyub hazırlamışam. Yarısına şirin gilas, yarısına albalı kompotu hazırlayacağım. Əvvəlcə suyumuzu ocağın üstünə qoyuruq qaynaması üçün və albalıları şüşələrə yığıram. Bir hissə albalı, bir hissə şirin gilas yığacağım. Albalını yəqin ki, bilirsiniz, həm rəngi tünd olur, həm də bir az da dadında turşuluq olur. Şirin gilas isə çox şirin olur. Kompotunun rəngi isə bir az açıq olur. Təbii ki, gilasları ölçü ilə deyil, kimin necə istəyirsə, hər kəsin öz zövqünə görədir. Mən biraz da əlavə edəcəm, burada az göründü. Biraz çox olanda daha dadlı, daha ləzzətli olur. Artıq şüşələrim hazırdır. İndi şəkər əlavə edirəm. Yarım stəkandan biraz artıq albalıların üzərinə, çünki dadında turşuluq olduğu üçün. Su stəkanının yarısından biraz çox şəkər əlavə edirəm albalıların üzərinə və su stəkanlarının yarısı qədər şirin gilasın üzərinə şəkər əlavə edəcəm. Dəsmal atırıq şüşələrin altına qoymaq üçün və şüşələrə artıq qaynar suyumuzu əlavə edirik. Və ocağın üstünə qaynamağa qoyuruq təbii ki. Artıq mənim şüşələrim qaynayır. Qapağını örtürük qaynadığı müddətcə təxminən 10-15 dəqiqə qaynatmaq kifayətdir. Və gördüyünüz kimi mənim kompotlarım hazırdır. Rəngi biraz açıq gördüyünüz kompotlar şirin gilas kompotudur. Rəngi biraz tünd görünən kompotlar isə albalı kompotlarıdır. Mən çox sevirəm albalı kompotlarını. Yəqin ki, siz də bəyənirsiniz. Qaynatmaq kifayət edir kompotları qışa saxlamaq üçün. Əgər şübhəniz varsa, siz ağzını kip bağladıqdan sonra skoç vura bilərsiniz.